ərazisində. Bu məntəqədə Respublikamızda üzümçülük yaxşı çox çoxsan inkişaf etmişdir. Şamaxı rayonu ərazisində 27 min hektardan yuxarı üzüm sahəsi var idi. Və təqribən 235-245 min ton üzüm istehsal edildi il ərzində. Hal-hazırda Şamaxı rayonu ərazisində 2 min hektara yaxın üzüm bağı vardır. Mövcud 2 min hektar üzüm bağı vardır. Bunun da 7-800 hektarı sortlarını, qalan sortlar, ərazilər isə şərabçıl olsun əsilmiş üzüm bağlarıdır. Bu əsasən yerli sortlardan məndəsə. Satış qiymətinin ucuz olmasıdır. Sabah dövründə hər kənd ərazisində şərab zavodları mövcud idi. Onlar üzümü dövlət qoyduğu standartlara uyğun cəmiyyətdən, fəaliyyətlərdən qəbul edirdi. Bu da üzümçülüyün inkişaf edilməyinə kömək edirdi. Hal-hazırda rayon ərazisində bir şərab zavodu mövcuddur. O da alış qiyməti həddindən artıq ucuzdur. İndiki dövrdə qiymətlərin, dərman və şeylərin baha olunmasına görə aldığı qiymət 25-30 qəpik üzümçülük üçün çox pis haldır. Buna görə də üzümçülük inkişafı ləngiyir. Ən böyük problemimiz marketin olmamasıdır. Marketingin olmamasıdır. Deməli ki, istehsal etdiyimiz məhsulu, yüksək keyfiyyətli məhsulu biz məcburluq alverçilərə satırıq məsəlçün. Bunlar da bizdən 50 qəpiyə, 30 qəpiyə aldığı məhsulu aparıb bazarlarda manat yarıma, 1 manata manat yarıma verirlər məsəlçün. Bunu qazanmalar olur, əziyyət çəkən biz oluruq məsəlçün. Bunun nəzarət yoxdur. Üzümçülük var Şamaxıda inkişaf edib, hər yerdə restoran inkişaf edib. Bunlar hamısı arxasında o məmur dəstəyi dayanan böyük və orta sahibkarlardır. Konkret olaraq belədir, konkret olaraq belədir. Məsələn, o ki, qaldı mikro sahiblər, kiçik sahibkarlar. Bunlar dediyim kimi hamısını satışa da qoyub, alan da yox, satan da yox. Burası da beziblər. Nə də ki, geri yolu yox. Dediyim kimi götürüb baltanı, mən 12 hektar bağa qırıb töküm yerə məsələn ki, saxla ki, bu mənim xobimdir. Mən məsələn 25 ildir mən bunun içindəyəm. Buna canımı, malımı qoymuşam o yandan bəri. Baxmayaraq ki, biz 36 min hektar cəmaata pay torpağı vermişik. 36 min hektar pay torpağından cəmi 1900 hektar yay üzüm bağa kirib. Niyə görə kirib bu cəmaata kimi? Ona görə ki, bu iqtisadi cəhətdən səmərəsizdir, onun marketi yoxdur. Dövlət səviyyəsində buna baxılmır. Ona görə də heç kim əkmək istəmir. Əkəndə o subsidiyalanlar var, əkirlər, 8 min, 5 min, 3 min verirlər, əkirlər. Mən sizin andıram ki, 4 il müddətində onu əkəcəyi, becərəcəyi, okul alıb yiyənə qədər. Okul qutara günü, səhəri günü, onlar hamısı ziyanla işləyəcək. Ziyanla işləyəcək, təbii olaraq, özünün asılı olmayaraq, 5 ildən sonra, 6 ildən sonra onu Allahdan karşılaq edəcək, yerinə takıla keçəcək, başqa məhsulə keçəcək.